İyunun 26-sında Prezident İlham Əliyev Göygöl, Kəlbəcər və Laçın rayonlarına səfər edib. Dövlət başçısı əvvəlcə Göygöl rayonunda Toğanalı-Kəlbəcər avtomobil yolunun 13-cü kilometrliyində inşa edilən iki tunelin tikintisi ilə tanış olub. Tikintisinin 2025-ci ilədək yekunlaşdırılması nəzərdə tutulan Toğanalı-Kəlbəcər isti su avtomobil yolu başlanğıcını Göygöl rayonunun Toğanalı kəndindən götürməklə Kəlbəcər rayonunun ərazisindən keçir. Buna görə də yol rayonun bir çox yaşayış məntəqələri ilə yanaşı Kəlbəcər şəhərinə və isti su ərazisinə qədər rahat gediş gəlişi təmin edəcək. Göygöl və Kəlbəcər rayonlarını birləşdirən avtomobil yolu 2-4 hərəkət zolaqlı olmaqla 1-ci, 2-ci və 3-cü texniki dərəcəyə uyğun inşa edilir. Yolun keçdiyi ərazinin sərt dağlıq və qayalıq olması nəzərə alınaraq onun əsas hissəsinin 2 zolaqlı, yoxuşlarda isə əlavə zolaq artırılmaqla tikintisi aparılır. Bu yol tunel və körpü hissələrdə 4 hərəkət zolaqlı olacaq. Prezident İlham Əliyev Şərqi Zəngəzura səfəri çərçivəsində Kəlbəcər rayonunda yeni tikilmiş 4,4 megavat gücündə Kəlbəcər 1 kiçik su elektrik stansiyasının açılışında iştirak edib. Lev çayı üzərində inşa olunan stansiya işğaldan azad edildikdən sonra Kəlbəcərdə tikilərək istismara verilən ilk enerji istehsalı obyektidir. Yaşıl enerji zonası konsepsiyasına uyğun olaraq ekoloji cəhətdən təmiz enerji istehsal edəcək stansiyada maşın zalı tikilib. Yeni aqregat, generator, idarəetmə panelləri və transformatorlar quraşdırılıb. Silahlı Qüvvələr günündə Kəlbəcər rayonuna səfəri çərçivəsində Azərbaycan Prezidenti Komando Hərbi Hissəsinə döyüş bayrağının verilməsinə həsr olunmuş təntənəli mərasimdə iştirak edib. Döyüş bayrağının təqdim olunması mərasiminə hazırdır. Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov. Müdafiə Naziri yeni inşa edilən hərbi şəhərciyin baş planı barədə Ali Baş Komandana məlumat verib. Şəxsi heyəti salamlayaraq onları Silahlı Qüvvələr günü münasibəti ilə təbrik edən Müzəffər Ali Baş Komandan çıxış edərək bildirib ki, ordumuz indi bütün sərhəd boyunca yerləşib. Bütün sərhədlərdə hərbi hissələr yaradılmışdır. Müharibədən keçən il yarım ərzində biz gecə-gündüz çalışmışıq ki, ordumuzu daha da gücləndirək, daha da müasir silahlarla təchiz edək, sərhəd boyunca bütün əlverişli mövqelərə sahib olaq, yerləşək və buna nail olduq. Və 6 ay bundan əvvəl Hadrutda 1-ci komanda hərbi hissəsi açılmışdır. Bugün Kəlbəcərdə 2-ci komanda hərbi hissəsi açılır. Növbəti komanda hərbi hissələrinin açılması nəzərdə tutulur və bu silahlı birləşmələrdə minlərlə azərbaycanlı xidmət edəcəkdir. Və bu bizim gücümüzü daha da artıracaq. Prezident İlham Əliyev Kəlbəcər şəhərinin baş planı ilə tanış olub, İşğal və Zəfər muzeyləri kompleksinin təməlini qoyub. Ölkə rəhbəri Kəlbəcər rəqəmsal idarəetmə mərkəzinin təməl qoyma mərasimində iştirak edib. Kəlbəcərdə isti su mineral su zavodunun təməli qoyulub. İstifadəyə veriləcək zavodda şüşə və plastik butulka istehsalı xətlərinin qurulması planlaşdırılır. Müəssisədə gündə 327 min, ildə isə 95 milyon butulka mineral su istehsal olunacaq. Laborator analizlər göstərib ki, kimyəvi tərkibi və fiziki xüsusiyyətlərinə görə seçilən isti su bulağının suyundan mədə bağırsaq, qaraciyər, öt kisəsi və digər xəstəliklərin müalicəsində istifadə edilir. Ölkə başçısı Kəlbəcər rayonunda Çıraq 1 kiçik su elektrik stansiyasında tikinti işlərinin gedişi ilə tanış olub. Stansiyada görülən işlər barədə Azərbaycan prezidentinə məlumat verilib. Bildirilib ki, yeni enerji strategiyasına uyğun olaraq hazırda Kəlbəcər rayonunun ərazisində ümumi gücü 27 megavat olan 5 kiçik su elektrik stansiyası tikilir.
Prezident İlham Əliyev Kəlbəcər rayonunda isti su sanatoriyasının təməl qoyma mərasimində iştirak edib. 34 hektar ərazidə salınması nəzərdə tutulan isti su istirahət müalicə kompleksi gündəlik 300 nəfər qəbul etmək imkanına malik olacaq. Kompleksdə sağlamlıq bərpa mərkəzi ilə yanaşı 10 kottecin tikilməsi də planlaşdırılır. Təməl qoyma mərasimindən sonra çıxış edən ölkə rəhbəri bir müddət sonra Kəlbəcərdə yeni mehmanxana və müalicə mərkəzinin yaradılacağını bildirib. İsti su suyu bu bölgənin rəmzi idi. Kəlbəcərin təbii sərvəti idi. Və biz bugün bu torpaqların sahibləri bütün vaxtı ilə əlimizdən alınmış sərvətləri özümüzə qaytarmışıq və yenidən sıfırdan bütün şərkətlərimizi bərpa edirik və edəcəyik. O cümlədən Kəlbəcər rayonunda böyük quruculuq işləri gedir. Bölgədə aparılan geniş miqyaslı quruculuq işləri həm gücümüz və niyyətimizi, həm də xalqımızın böyüklüyünü göstərir, deyə prezident əlavə edib.